الحمد لله رب العالمين حمدا كثيرا طيبا مباركا فيه اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد Çok sayılı verilen suallardan biri de sağ elle içmek yahut sağ elle yemek vacibdir yoksa müstehab? Bu barada kardeşler çok soruşur. İstedim cevap vereyim. Ola bilsin Allah Subhanahu ve Teala dinleyenler ve bakanlar için faydalı etsin. Aziz kardeşler, İbni Ömer radiyallahu anhuman hadisinde, hadis Müslim'dedi, Peygamber sallallahu aleyhi ve sellem buyurur, İzâ ekele ahadukum fel ye'kul bi yeminihi. Sizden biriniz yiyende sağ eliyle yesin. Ve izâ şeribe fel yeşrab bi yeminihi. İçende de sağ eliyle içsin. Bu hadis bu mövzuda esas umda hadisdir. Lakin bu hadis Peygamber sallallahu aleyhi ve sellemin emir etmesi meselenin vücub, vacibliğe delalet edir yoksa müstehabliğe? Necə bilirsiniz? Eğer vacibliğe delalet edirse demeli sağ elden yemek, sağ elden içmek vacibdir. Əks halda yiyilməsə, içilməsə günah kazanır insan. Çünkü o vacibdir ona göre. Vacibi tərk etmək günahdır. Yox, əgər müstəhəbliyə dəlalət edirsə, yaxşıdır, müstəhəbdir, sağ elden yiyəsən, sağ elden içəsən, o zaman tərki sağ elden yiyilməsə, içilməsə günah yoxdur. Məsələ nə yerdədir, əziz qardaşım? Cümhur alimlər, cümhur ulemə, fuqaha bu əmri müstəhəbliyə ihmal edib. Deyiblər ki, müstəhəbdir. Cümhur alimlər deyiblər ki, müstəhəbdir. Sağ əlinə yemək, sağ əlinə içmək müstəhəbdir. Bunlara görə, əziz qardaşlar, deyiblər ki, qalibən əksər hallarda ədəb babında varid olan əmrlərin hamısı vacibliyə deyil, müstəhəbliyə dəlalət edir. Bu mövzu da ədəb mövzusudur. Məsləhə insanın özünə qayıdır. Sağ əlinə yiyib, sağ əlinə içməsi. Bu ədəbdəndir. Bu alimlər deyiblər ki, baxmayaraq əmirdir. Allahın Rəsulu sallallahu aleyhi ve sellem əmr edir. Lakin ədəb babında olan əmirlər, nəinki bu əmir, bütün əmirlər qalibən əksər hallarda vacibliyə deyil, müstəhəbliyə də dəlalət edir. Ona görə də cümhur fuqaha deyiblər ki, müstəhəbdir sağ əlinə yiyib, sağ əlinə içmək. Lakin, əziz qardaşlar, bir qrup alimlər deyiblər ki, xeyr, vacibliyə dəlalət edir. Niyə? Deyiblər ki, asıl budur ki, bütün əmirlər, nususda varid olan bütün əmirlər vacibliyə dəlalət edir. Bu da əmirdir. Bu əmiri asıldan çıxardan heç bir şey yoxdur. Ona görə qalır asılda. Asılda əmir də vacibliyə dəlalət edir. Deyiblər ki, sağ əlinə yiyib, sağ əlinə içmək vacibdir. Əks halda insana günah yazılır. Allahu akbar. Hansıdır daha haqqa daha yaxın olan görüş? Allah daha doğrusunu bilir. İkinci görüş haqqa daha yaxındır. Yəni, sağ əlinə yemək, sağ əlinə içmək vacibdir. Əgər müsəlman sağ əlinə yeməsə, sağ əlinə içməsə ona günah yazılır. Biz bunu deyirik iki tərəfdən. Hədis iki tərəfdən buna dəlalət edir. Birinci, əmirdir. Əmirlərdə əsl budur ki, vacibliyə dəlalət edir. Üsul alimləri, cümhur üsul alimləri deyiblər ki, əmir desə vacibliyə dəlalət edir. Bunu da vacibliyədən çıxardan heç bir şey yoxdur. İstər ədəb mövzusu olsun, istər digər mövzular olsun. İkinci tərəfi, hansı ki vacibliyə dəlalət etməyi göstərən ikinci tərəfi hədisin axır hissəsidir.
Əziz qardaşlar fikir verin. Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə ki, "İzə əkələ əhədukum fəliyəkul bi yəminihi və izə şəribə fəliyəşrab bi yəminihi." Yiyəndə sağ əldən yesin, içəndə sağ əldən içsin. "Fəinnə şeytanə yəkulu bi şimalihi və yəşrabu bi şimalihi." Çünki şeytan sol əllə yiyir, sol əllə içir. Bu ikinci tərəfi açıq aydın şəkildə dəlalət edir ki, məsələ müstəhəbliyə dəlalət edə bilməz, müstəhəb ola bilməz. Ümumiyyətlə şəriətimiz bizə əmr edib ki, kafirlərə oxşamayaq, kafirlərə müxalif olaq. İblis, şeytan, kafirlərin atasıdır. Kafirlərin başçısı iblisə oxşamamaq necə? Peyğəmbər sallallahu aleyhi və sələm buyurur, sol əlinə şeytan yiyir, sol əlinə şeytan içir. Ona görə də biz gərək sol əlinə yiyib, sol əlinə içməyək. Hədisin bu tərəfi də dəlalət edir ki, sol əlinə yemək, sol əlinə içmək haramdır. Sağ əlinə yiyib, sağ əlinə içmək isə vacibdir. İnsan, xulasatul qol, insan sağ əlinə yeməsi vacib, sol əlinə içməsi vacibdir. Əks halda insana günah yazılır. Allahu ələm. Belə hesab edirəm ki, izah edə bildim. Allah subhanahu və təala da istəyirəm ki, dinləyənlər və baxanlar üçün faydalı etsin.